Bir neçə gün davam edən Qurban Bayramını başa vurduq, amma təəssüf ki, bayramdan sonra xoşa gəlməz mənzərə yaradılması müşahidə edilir. Söhbət kəsim yerlərində yaradılan həmin o antisanitar vəziyyətdən gedir. Bəs nə üçün bu cür natəmizliklərə göz yumulur? Növbəti reportajımız bu barədədir. İzləyək. Qurban bayramından sonra yaranan mənzərə heç də ürək açan olmadı. Ət kəsimi məntəqələrinin yaxınlıqlarında kəsilən heyvanların qalıqları təmizlənmədiyindən xoş olmayan mənzərə yaranıb. 15 dəqiqədə işim var idi, indi aparmaq. Təmiz idi, dayanım, məcbur edirsən. Biraz diqqət edirsən yerlərim. İndi xanım, şəhər yeridir, rayon yerinə baxmıyorum. Amma ən azından təmizliyə də riayət etmək lazımdır. Təmizliyə riayət edirik. Yəni bu qaydada. Necə qaydada? Gördüyünüz necə? Ortaqları məsəl üçün onu səkilsən. Ətrafa yayılan ufuneti isə sözlə ifadə etmək mümkün deyil. Bəzi yaşayış məndəqələrində yol kənarındakı kəsim yerlərinin qarşısında yaranan antisanitar vəziyyət sakinlər də narahat edir. Geyinik cəhətdən belənsə küçə şəraitində düzgün deyil, amma asılsa daha yaxşı və məsləhətli olar. Ətrafda çirkəb iyi gəlir, xoşa gəlməz illər gəlir və düzgün deyil. Yığılmalıdır, isti havadır. Burası Qurban bayramından əlaqəli biraz baş qarışıq olduğundan ona biraz çatdıra bilməyik. Yoxsa belə problem yoxdur, düz deyilsiz onu. Təmizi yolmalıdır, indi atdılar. Qurbanlıq qoyunların satışı və kəsimindən sonra Qida Təhlükəsiz Agentliyi monitorinqlər aparıb. Məlum olub ki, antisanitar şəraitdə olan məkanlar qadağan edilən yol kənarındakı ət kəsim məntəqələrində müşahidə edilib. Bayram günlərində də bu monitorinqlər əməkdaşlarımız tərəfindən həyata keçirildi. Qurban bayramının sonuncu günündə isə artıq qurbanlıq heyvanların kəsimi yekunlaşdıqdan sonra aidiyyatı qurumların əməkdaşları tərəfindən həmin kəsim və satış məntəqələri tullantılardan təmizləndi və eyni zamanda təmizlik və dezinfeksiya işlərinə start verildi. Aysel Fərziyeva qeyd etdi ki, mövcud antisanitar vəziyyətin aradan qaldırılması istiqamətində də işlər həyata keçirilir. Zümrüd Tahir qızı, Şəhriyar Əhmədli, ATV Xəbər.